Xəbər verdiyimiz kimi, aprel ayının 13-dən 14-nə keçən gecə İran yüzlərlə PUA və raketlərdən istifadə etməklə İsrailə kütləvi hücum edib. Hücumdan sonra İsrail demək olar ki, bütün hava hədəflərinin vurulduğunu və hücumdan dəyən zərərin isə az olduğunu bildirib. Tehran isə hücumu uğurlu adlandırıb və İsrailə cavab addım atmaması barədə xəbərdarlıq edib. Təbii ki, bundan sonra top İsrailin qapısındadır. İrana hücum edib növbəti bir müharibə ocağı yaradacaq mı? Bu mümkün müharibənin Azərbaycana təsirləri necə ola bilər? Ümumiyyətlə, Bakı sakinləri mümkün müharibədə hansı tərəfi müdafiə edir, hansı tərəfi daha haqlı sayır? TV Musavat paytaxt sakinləri arasında bu suallar əsasında sorğu keçirib. Yox, inanmıram. İran ağrı o müharibənlə baş tutacaq. Amerika var orada, obursa var orada. İran nədir ki? İran böyük dövləti bəyə. İranı darmadağını edirlər sırası. Xeyr, tuta bilməz. Heç bakmaz. O, hər kəs bilir ki, o bir oyun. Hər bir kəs bilir ki, İranın bir dənə düşməni odur, hələ ki, məlum olan, elə Türk xalqı. İsrail ilə İran muhnəvidən elə düşmən ölkələrdir. Çünki Ərəb dünyasında güya İran müdafiəçi kimi çıxış eləyir. İsrail də onlara bir zülüm eləyən bir ölkə kimi. Amma indiki vəziyyətdə, yəni İsrailin başı başqa yerə qarışdığına görə alım kəsmir. Onlar eyni dinə qulluq eləyirlər. Nə olsun ki, Şiə dövlətdir, amma İsrailə qulluq eləyirlər. Yəni İran özü kimə qulluq eləyir? Avropalılara. Və başla bilər. 2 gündür olan hadisələr mənə elə gəldi ki, sadəcə bir-birlərinə qarşı bu məsələdən istifadə edirlər. Bir növ, yəni İsraildəki Netanyahu da, məsələn, hakimiyyəti biraz risk altındadır. Bir növ qarşılıq verməyəcəyini düşünürəm böyük çapda. Hər an. Çünki onlar çoxdan bir-birinlə demək olar ki, münaqişə ərəfəsindədir. Xeyr. Tutmaz. Gərgənliyi İsrail törətmişdi, İranın səfirlərini vurmuşdu. O da əvəzin çıxdı, hesablaşdılar. Xeyr. Sakit eşək, hələ bir şey olmaz. Sizcə müharibə olsa, Azərbaycan hansı ölkənin tərəfində olmalıdır? Azərbaycan ortada durmalıdır. Heç birinə nə kömək eləyər, nə də sözlərində. Və siz özünüz necə, hansı ölkəni dəstəkləyirsiniz? Mən? Təbii ki, mən İranı dəstəkləyərdim. Orada Azərbaycanlıların sayı daha çoxdur, nəinki farsların. Mütləq İsrailin. İran, əgər tarixi bilirsinizsə, tarix boyu düşmənimiz olur. Tarix boyu bizə eləmədiyi işlər qalmayıb. Alternatda. İran düşmənimizdir. Biz ancaq İsrail tərəfdən, mən gedib vuruşa bilərəm. İsrail tərəfdə, İrana qarşı. Azərbaycan belə neytral mövqe tutmalıdır, heç birinin yanında olmamalıdır. Şəxs fikir belədir ki, müharibənin qarşısı alınmalıdır, müharibə olmağına yol vermək olmaz. Azərbaycan neytral duracaq. Şəxsi fikrinə olmalı, yenə də deyirəm, heç birinin tərəfində deyiləm. Mən yalnız Türk xalqın, Türk dünyasının tərəfini tutaraq. Azərbaycan öz mənafiyini qoruyacaq, heç birini. Bəs sizin şəxsi fikriniz necədir? Yəni ki, siz hansı tərəfdir? Mən əlbəttə şəxsi fikrim öz millətimin qabağında dayananda arda olmalıyam, öz millətimin yanında olmalıyam. Azərbaycan yəqin öz dostu ölkənin tərəfində olmalıdır, İsrailin. Bəs sizin şəxsi fikriniz necədir? Siz şəxsi fikrim də mən İsrailə barət edirəm həmişə. Çünki İran bizim xalqı, bizim Azərbaycan dövlətinin istəməyən bir ölkədir. Mən İstərdim ki, İranı dəstəkləsin, müsəlman dövlət kimi. Yəni, İran pərəst deyiləm mən, amma müsəlman dövlət kimi İranı dəstəkləmək lazımdır. Yəni, burada yəni, strateji olaraq baxmaq lazımdır. Yəni, İran gələcək olmayan bir dövlətdir. Yəni İsraillə güclü bağlarımız var. Məncə, yəni İsraillə dəstək olmalıdır.